Neyimizdi? Xına yaxdı. Bizim xınamızdı bugün. Həmçə xoşbəxt olar. Bütün subaylar isim olsun. Amin, amin. Sağ əlimizi belə çəkirik. Xudayı çəkəcək, eyni xınamızı. Çəkək göstərək. Bəyimiz hazırdı artıq. Bəyimiz gözən, ancaq mənim çaşqamda çay içir. Bəyimiz hazırdı. Mən də hazırlaşıram. Друзья, всем привет, салам алейкум. Айсон, сегодня красиво, невероятно. Сегодня действительно классный вечер. Скоро все увидите. Да. А еще такой ножки нет. Мама. Кедра махар. А вы можете вот так танцевать? Смотрите, вот так. Аллах уж бахтелясь. Вот кисть, да, кистями, вот кистями. Субайлар чиновсен. Амин. Ну что, просто красиво. Geleceğim yüzünden, musikim yüzünden, benim kalp